Bura Hotel Butik və Karvansarayı Cahani Gülcəbeldir. Bu Karvansarayda gözəl və dinc yaşamaq üçün məndən yol bir olur. Özel və xas görüşləriniz üçün an otağında qonağımız ola bilərsiniz. Qədim və keçəcəyi yaşamaq üçün Böyük Xatın otağında qonağımız ola bilərsiniz. Burası da çox rahat və səmimi bir fəza sizin üçün. Bu qismətdə restoran fəzamız. Bu Karvansarayda hər zövq və hər səliqəyə otağımız vardı. Bu otağımız da qəlyanxana otağıdır. Bu Karvansarayda gözəl və dinc bir gecə yaşamaq üçün eləyə bilərsiniz bu otaqda qonağımız olasınız. Həmişə yolunuzu gözləyirik.